Ha, uzat. Bax gör dədən nətə verir. Ha, düzəlməli. Sənin uşaq boyu yerə soxulmur. Topalsan nəsən düş. Qabaqda düşən var. Ya, şoför üçün quru qıyatla çıxmasın deyərsə. Ay da horan keç doğ. Çox zirvə ilə gəzmə. Biz zirviyə qalxmırıq, oturduğumuz yeri zirvə eləyirik. Qələti belə lə. Sən oturduğun yeri ancaq mındarlaya bilərsən. Uş nə qaşaq pişiq daha ba bilə. Tiki zadı yumyumuşaqdır. Vıdı vıdı. Ey xuda. Ağzın sonuna pişir. Ay ma bax da gör nə şirindir. Ey azarba keç bu dəfə. Xəstəlik tapasın. Ağazər. Ay başım ağaza. Ha bu uşaq padoş da elə bir. Sıfatı sırtılıf. Sən... Ay ma dəfə. Tamam. Tamam. Tamam.